Salam əziz və dəyərli müəllimlər, hər vaxtınız xeyir olsun. Mən kurikulum və texnologiya təlimçisi Nəsrova Röyalə. Bugün sizlərlə müsahibədə ən çox qarşılaşdığımız sualların izahına baxacağıq. Gəlin başlayaq. İlk sualımız belədir: konfidensiallıq nədir? Konfidensiallıq gizlilik deməkdir. Müəllim, sinif, məktəb, şagird və ya şagirdlərin ailələri haqqında əldə etdiyi bütün məlumatları konfidensial, yəni gizli saxlamağı bacarmalıdır. İkinci sualımız: dərsdə metakognitiv biliyi necə formalaşdırarsınız? Şagirdlərə özləri haqqında esse yazdırmaqla, fərdi iş forması vasitəsilə, özünü qiymətləndirmə ilə, refleksiya üsulları ilə şagirdlərdə metakognitiv biliyi formalaşdıraram. Üçüncü sualımıza baxırıq. Dərsdə istifadə etdiyiniz iş üsulu, iş forması, metodları nəyə əsasən seçirsiniz? Əlbəttə ki, ilk öncə alt standarta əsasən seçirik, sonra mövzuya əsasən, şagirdlərin səviyyəsinə, sinifin imkanlarına əsasən biz iş formalarımızı, iş üsullarının metodları seçirik. Daha sonra dördüncü suala baxırıq. Sinifdə cütlərlə iş formasından istifadənin hansı üstünlükləri var? Əlbəttə ki, cütlərlə iş formasının şagirdlərdə ünsiyyət, əməkdaşlıq, yoldaş qiymətləndirməsi, çətinlik çəkən şagird digərindən öyrənir, yəni zəif şagird güclü şagirddən öyrənir. Şagirdlərdə empatiyada formalaşır. Cütlərlə iş formasından istifadə ediriksə, bir də təkrar edirəm, cütlərlə iş formasından istifadənin üstünlükləri odur ki, şagirdlərdə əməkdaşlıq, ünsiyyət, sosial bacarıqlar formalaşır. Zəif şagird güclü şagirddən öyrənir burada və şagirdlərdə empatiya formalaşır. Daha sonra digər sualımıza baxırıq. Formativ qiymətləndirməni hansı yollarla aparırsınız? Formativ qiymətləndirmə vasitələri müşahidə, müsahibə, rubriklər, sual-cavab, yoldaş qiymətləndirməsi, özünü qiymətləndirmə. Bunlar formativ qiymətləndirmə vasitələrimizdir. Növbəti sualımız: summativ qiymətləndirmədə suallar nəyə əsasən hazırlanır? Sinifin səviyyəsinə, şagirdlərin səviyyəsinə, mövzuya uyğun hazırlanır deyə bilərik burada. Bunlar qiymətləndirmə səviyyələrinə uyğun aparılır. Yəni qiymətləndirmə səviyyələrimiz hansılardır? 20, 30, 30, 20 prinsipi əsasında hazırlanır. Summativ qiymətləndirmənin tapşırıqları, sualları deyə bilərik burada da. Daha sonra 7-ci sualımıza baxırıq. Demokratik və avtoritar üslub nədir? Demokratik üslub subyekt prinsipinə əsaslanan üslubdur. Əgər müəllim subyekt prinsipinə əsaslanıb bərabər hüquqlu dərs keçirsə, buna demokratik üslub deyirlər. Şagirdlərin marağı, şagird yönümlü dərs keçiriksə, bu demokratik üslub sayılır. Bəs avtoritar üslub nədir? Avtoritar üslubu isə ənənəvi üslubdur. Burada şagirdlərin marağı nəzərə alınmır. Şagird obyekt, müəllim isə subyektdir burada. Qərarlar bir tərəfli müəllim tərəfindən qəbul olunur. Şagird passiv dinləyicidirsə, bu əlbəttə ki, avtoritar üslub sayılır. Avtoritar üslub hansı üslub oldu? Ənənəvi üslubdur deyirik burada da. 8-ci sualımız: qiymətləndirmənin prinsipləri hansılardır? Qiymətləndirmənin prinsipləri uyğunluq, validliklə deyirik və etibarlılıqdır. Qiymətləndirmədə uyğunluq prinsipi nədir? Verilən tapşırıqları keçirilən mövzulara uyğunluğudur. Yəni, əgər verilən tapşırıqlar keçirilən mövzuya uyğun deyilsə, bu zaman qiymətləndirmədə uyğunluq prinsipi pozulmuş olacaq. Məsələn, kiçik summativ qiymətləndirmə tapşırıqlarını hazırlayıram. Əlbəttə ki, keçdiyim mövzulara, neçə mövzu keçmişəmsə, 5, 6, 4 uyğun olmalıdır, yəni mövzulara. Yəni, keçmədiyim mövzulardan gətirib summativ qiymətləndirməyə tapşırıq, suallar hazırlaya bilmərəm. O zaman qiymətləndirmənin uyğunluq prinsipini pozmuş oluram. Bəs qiymətləndirmədə etibarlılıq prinsipi nədir? Qiymətləndirmə nəticələrində olan davamlılıqdır. Müəllimin qiymətləndirmə nəticələri davamlı olmalıdır. Məsələn, şagird summativdən, birinci summativdən 95 bal toplayıb, ikinci summativdən 35 bal alır. Deməli, qiymətləndirmə burada etibarlı deyil. Daha sonra digər sualımıza baxırıq, 9-cu sualımıza. Diaqnostik qiymətləndirmə hansı məqsədlə aparılır?
Diaqnostik qiymətləndirmə bilirik ki, ilkin qiymətləndirməmizdir. Dərs ilinin əvvəlində, yarım ilin əvvəlində, bölmənin əvvəlində, sinifə və yaxud da məktəbə yeni müəllim, şagird gələrsə, yəni məktəbini, sinifini dəyişərsə müəllim, şagird, o zaman diaqnostik qiymətləndirmə apara bilərik. Diaqnostik qiymətləndirmə planlaşdırmanı düzgün tərtib etmək üçün aparılır. Diferensiallığı təmin etmək üçün aparılır. Müəllim diaqnostik qiymətləndirmə vasitəsilə dərsə diferensiallığı düzgün təmin edir. Yəni, diaqnostik qiymətləndirmə vasitəsilə müəllim hər bir şagirdə fərdi və fərqli yanaşır. Şagirdin güclü və zəif tərəflərini müəyyən etmək üçün aparılır və diaqnostik qiymətləndirmədən sonra müəllim öz planlaşmasında çevik dəyişiklik edə bilər əlbəttə ki, diaqnostik qiymətləndirmənin nəticələrinə əsasən. 10-cu sualımıza baxırıq. Validlik nədir? Uyğunluq deməkdir validlik. Yəni, müəllim keçmədiyi mövzulardan testlər salırsa, bayaq da izah etdik az əvvəl, summativ qiymətləndirməyə bu zaman əlbəttə ki, validlik, uyğunluq prinsipini pozmuş olur. Sinifdə bullyingi necə müəyyən edirsiniz? Baxın, biri var bullyingin qarşısını almaq, bir də var ki, bullyingi müəyyən etmək. Bunları bir-birinə qarışdırmayaq. Bullyingi müəyyən etməyin bir çox yolları var. Yəni, ümumiyyətlə, bullying nədir? Bullying bir və ya bir neçə şagirdin başqa bir şagirdə psixoloji və fiziki təsiridir, zorakılığıdır, təkləməsidir deyə bilərik. Əgər bullying hadisəsi ilə qarşılaşmışıqsa, yerindəcə müdaxilə etmək lazımdır. Dərhal aradan qaldırmaq lazımdır bullyingi. Bəs bullyingi necə müəyyən edirik? Baxın, aradan qaldırmırıq, müəyyən edirik deyirəm. Esse yazdırmaqla, anonim sorğular aparmaqla, valideynlərlə əməkdaşlıq etməklə, daha sonra məktəb heyəti ilə əməkdaşlıq etməklə biz bullyingi müəyyən edə bilərik. Direktor sinifə daxil olur, sinifdə səs-küyün şahidi olur. Reaksiyanız nə olar bu halda? Yəni, direktor sinifə daxil olub, səs-küy var sinifdə. Necə reaksiya verərsiniz? Kurikulumla keçirilən dərslərdə səs-küyün olması normaldır. Təbii ki, işgüzar səs-küyün olması normaldır. Yəni ki, iki cür səs-küy olur. Biri var xaotik səs-küy, yəni əlavə səs-küylər. Bir də var işgüzar səs-küylər olur. Yəni, işgüzar səs-küyün olması normaldır. Əgər mən şagirdlərə qruplarla iş, cütlərlə iş vermişəmsə, şagirdlər burada əməkdaşlıq şəraitində işləyirlərsə, dərsdə işgüzar səs-küyün olması normaldır. Çünki burada şagirdlər bir-birlərinə nələrsə öyrədirlər, ötürürlər, müzakirə edirlər. Bu zaman dərsdə işgüzar səs-küyün olması normaldır. Ona görə də direktora bu səs-küyün işgüzar səs-küy olmasını izah edərdim. Bəs dərsin məqsədi nədir? Dərsin məqsədi nədir? Dərsin məqsədi bir akademik dərs saatının sonunda, yəni 45 dəqiqənin sonunda şagirdlər nələr öyrənməlidirlərsə, buna dərsin məqsədi deyilir. Yəni, təlim nəticəsi deyilir və təlim nəticəsi şagirdlərin nəzərinə dərsin əvvəlində çatdırılır. Biz 1-45 dəqiqə ərzində maksimum 2-3 təlim nəticəsi götürə bilərik və təlim nəticəsini isə məqsədimizi alt standartdan çıxarırıq. Və əlbəttə ki, sadələşdirilmiş alt standartı təlim nəticəsi, yəni məqsədimiz kimi də götürə bilərik. Bəs tapşırıqları hazırlayarkən nələrə diqqət yetirmək lazımdır? Əlbəttə ki, mövzuya diqqət yetirmək lazımdır. Standarta diqqət yetirmək lazımdır. Dərsdə hansı alt standartlardan istifadə edirəm? İnteqrasiyaya diqqət edirik. Hansı mövzuya və ya fənlərə inteqrasiya edəcəyik? İdrak taksonomiyasına, yəni ki, idrak taksonomiyasının səviyyələrinə uyğun formada biz tapşırıqlar hazırlayırıq dərs prosesində. Sinifin səviyyəsidir, şagirdlərin səviyyəsinə və təlim nəticələrinə diqqət yetirməliyik. Tapşırıqları hazırlayarkən. Sinifdə sağlam mənəvi psixoloji mühiti necə qurarsınız? Sağlam mənəvi psixoloji mühit şagird üçün təhlükəsiz mühitdir, dəstəkləyici bir mühitdir. Yəni ki, sinifdə sağlam mənəvi psixoloji mühit odur ki, şagirdlər arasında problem, gərginlik, münaqişə, qarşıdurma olmamalıdır. Şagirdlər arasında ünsiyyət, əməkdaşlıq yerində olmalıdır. Sağlam və düzgün öyrənmə mühiti olmalıdır. Və bəs nələr etməliyik sağlam psixoloji mühiti qurmaq üçün? Fərdi söhbətlər aparmaq, empatiya hissi yaratmaq lazımdır. Buz qıran strategiyasından istifadə edə bilərik. Sinif iclasları aparmaqla və yəni ki, təhsildə bərabər imkanlar yaratmalıyıq biz. Sinif iclasları
Valideyn icrası deyil ha, onunla qarışdırmayın bunu. Yəni sinif icrasında valideynlər olmur. Yəni müəllim, şagird, şagird arasında olur sinif icrasları. Daha sonra gündəlik planlaşdırmada nələrə diqqət edirik? Gündəlik planlaşdırmada dərsin məqsədi. Gəlin ilk öncə deyək, baxaq gündəlik planlaşdırma nədir? Biz bilirik ki, planlaşdırma iki yerə ayrılır. İllik və gündəlik planlaşdırma. Gündəlik planlaşdırma deməli 1-45 dəqiqə ərzində müəllimin fəaliyyətinin axıcılığını təmin edir deyə bilərik. Gündəlik planlaşdırmada olur bizim dərsin məqsədi, standart, mövzu, inteqrasiya, iş üsulu, iş forması. Yəni bunlar bizim gündəlik planlaşmamızda olur. Daha sonra olur tədqiqatın aparılması, motivasiya, qiymətləndirmə, refleksiya. Bunlar hər birisi bizim gündəlik planlaşdırmamızda yer alır. Daha sonra digər sualımıza baxırıq. Niyə məhz müəllim olmaq istəyirsiniz? Bu suala hər birimiz fərqli cavab verə bilərik. Yəni bir çox cavabları vermək olar. Məsələn, mən nümunə olaraq deyim ki, sizə deyə bilərik ki, müəllimlik peşələr arasında çox böyük iddiaya malik olanıdır. Çünki burada öyrənmək iddiası var. Kimə nəyi necə öyrətməkdən başqasının övladını öz övladı kimi yetişdirməkdən söhbət gedir burada. Və yaxud da bir çoxları deyir ki, mən ziyalı ailədə, yəni müəllim ailəsində böyümüşəm. Atam, anam və yaxud da valideynlərindən biri, yəni müəllim olub və hər zaman onun peşəsinə məsuliyyətini, sevgisini, yəni gördükcə məndə də müəllimliyə böyük bir sevgi yaranıb və yaxud deyə bilərsiniz ki, uşaqlarla işləməyi çox sevirəm, öyrətməyi çox sevirəm. Buna görə də müəllimlik peşəsini seçmişəm. Yəni fərqli öz şəxsi fikirlərinizi burada vurğulaya bilərsiniz bu suala. Bəs şagirdlərlə işləməyin hansı çətinlikləri ola bilər? Əlbəttə ki, hər bir şagird fərqli ailədə, fərqli mühitdə böyüyür. Yəni hər bir şagirdin baxış tərzi, düşüncələri tamamilə fərqlidir. Onların tələbatları da fərqli olur əlbəttə ki və şagirdlərlə işləməyin tək çətinliyi onların maraqlarına uyğun təlim metodu seçməkdə ola bilər. Yəni buna da çətinlik deməyək, yəni biz bunları müəyyənləşdirib, onların marağını, onların öyrənmə tərzini müəyyən edib, dərs prosesimizi ona uyğun qurarıqsa, dərs prosesində, dərs mühitində şagirdlərlə işləməkdə heç bir çətinlik olmaz deyə düşünürəm. Şagirdləri qiymətləndirmək istəsəniz, hansı kriteriyalara görə qiymətləndirərsiniz? Əlbəttə ki, dinləmə, izah etmə, qavrama, onların bilik, bacarıq, fəaliyyətinə görə şagirdləri qiymətləndirərəm deyirik. Şagirdlərin tədrisində hansı boşluqları görürsünüz və bunu necə aradan qaldırarsınız? Buna da bir çox yəni şəxsi fikirlə cavablar deyə bilərik. Məsələn, mən öz fikirlərimi deyim ki, şagirdlərin boşluğunda onların az mütaliə etmələrini görürəm. Hal-hazırda onların daha çox günümüzün belə deyək də böyük bir xaosla çevirmiş deyə bilərəm ki, yəni onların telefondan, internetdən, müxtəlif oyunlardan geniş istifadə etməsini deyə bilərəm ki, yəni onların daha çox yəni vaxt sərf edərək öz mütaliələrinə az zaman ayırmaları onların boşluğudur. Daha sonra məsələn başqa nə deyə bilərik burada? Deyə bilərik ki, misal üçün şagirdlərin tədrisində boşluq şagird maraqlarının ön planda olmamasıdır. Onların potensial imkanları, şəxsi maraqları nəzərə alınarsa, daha effektiv nəticə əldə etmək mümkündür deyə bilərik. Yəni burada da öz şəxsi fikirlərinizi söyləyə bilərsiniz. Qiymətləndirmənin növləri hansılardır? Qiymətləndirmənin 4 növü var. Deməli, məktəb daxili, milli, beynəlxalq və yekun qiymətləndirmə. Məktəb daxili qiymətləndirmənin özünün 3 növü var. Diaqnostik, formativ, summativ qiymətləndirmə. Summativ qiymətləndirmə də özü 2 hissəyə ayrılır. Kiçik summativ qiymətləndirmə və böyük summativ qiymətləndirmə. Bilirik ki, kiçik summativ qiymətləndirmə fənn müəllimi tərəfindən aparılır. Böyük summativ qiymətləndirmə isə məktəb rəhbərliyi tərəfindən, yəni məktəb rəhbərliyi tərəfindən böyük summativ qiymətləndirmə aparılır. Bəs fəal təlimin mərhələləri hansıdır? Fəal təlimin mərhələləri motivasiya, tədqiqatın aparılması, məlumat mübadiləsi, məlumatın müzakirəsi, təşkili, ümumiləşdirmə, nəticələrin çıxarılması, yaradıcı tətbiq etmə, qiymətləndirmə və refleksiya fəal təlimin mərhələlərinə aiddir.
Sinifdə səs-küy olarsa şagirdləri necə ələ alarsınız? Çalışaram çox səs-küylü sinifi öyrədici, maraqlı oyun ilə ələ alım. Ən əsası, ən nadinc uşağı ələ almaq lazımdır. Onu da ələ almaq üçün əlbəttə nə edirik? Onun nəyə marağı olduğunu öyrənirik. Yəni onunla qısa söhbətlər aparmaqla onun marağını öyrənib, öyrənmə tərzlərini müəyyənləşdirib, ona uyğun dərsimizi quraraq həmin şagirdləri ələ almaq olar. Təlimin formaları hansıdır? Təlim formaları, iş formalarımız, 4 iş formamız, təlim formamız var bizim. Fərdi, cüt, qrup və kollektivlə iş formalarımız var. Müəllimin pedaqoji qabiliyyətləri hansıdır? Müəllimin şəxsi didaktik, təşkilatçılıq, kommunikativ, perspektiv, suqqestiv, pedaqoji, təxəyyül, diqqəti paylaya bilmək qabiliyyəti olmalıdır əlbəttə ki. Şagirdlərdə metakognitiv bacarıqları necə formalaşdırarsınız? Şagirdlərdə metakognitiv bacarıqları fərdi iş forması vasitəsilə, özünü qiymətləndirməklə, refleksiya üsulları ilə formalaşdırmaq olar. Qiymətləndirmə meyarları neçə səviyyə üzrə hazırlanır? Qiymətləndirmə meyarları 4 səviyyə üzrə hazırlanır. Bilirik ki, deməli, hansılardır bu səviyyəmiz? 20, 30, 30, 20, yəni asandan çətinə doğru qiymətləndirmə bizim səviyyələrimiz, yəni suallarımız hazırlanır. Bəs portfilo nədir? Portfilo isə şagirdin burada əldə etdiyi nailiyyətlərin, gördüyü işlər, layihələrin, testlərin və iş nümunələrinin toplandığı qiymətləndirmə qovluğudur. Portfilo deyə bilərik. Daha sonra 29-cu sualımız müəllim və şagird dostluğu necə olmalıdır? Müəllim və şagird dostluğu qarşılıqlı hörmət əsasında olmalıdır. Çünki müəllim şagirdlərə hörmətlə yanaşmalıdır ki, qarşılığında da şagirdlərdən hörmət görsün. Çərçivə daxilində müəllim şagirdlərlə səmimi olmalı, şagirdlərlə mehriban münasibət qurmalı, qayğıkeş yanaşmalıdır. Yəni, müəllim şagirdlərlə dost olmalı deyil. Necə olmalıdır? Qarşılıqlı hörmət əsasına münasibət qurmalıdır. Müəyyən çərçivə daxilində səmimi, mehriban, qayğıkeş yanaşmalıdır şagirdlərinə. Formativ və diaqnostik qiymətləndirmənin fərqi nədir? Diaqnostik qiymətləndirmə bizim ilkin qiymətləndirməmizdir. Diaqnostik qiymətləndirmə dərs ilin əvvəlində, bölmənin əvvəlində, yarım ilin əvvəlində müəllim və ya şagird sinifə yeni gələrsə, diaqnostik qiymətləndirmə apara bilər. Şagirdin deməli, diaqnostik qiymətləndirmə ilə biz şagirdin ilkin biliklərini müəyyən edirik və diaqnostik qiymətləndirmədən sonra müəllim öz planlaşdırmasında çevik dəyişiklik edə bilər, qeyd etdik. Amma formativ qiymətləndirmə nədir? Formativ qiymətləndirmə isə bizim dərs boyu, yəni hər dəfə dərs boyu davamlı apardığımız qiymətləndirmədir. Formativ qiymətləndirmə şagirdə rəy formasında verilir, məktəbli kitabçasına qeyd olunur və müəllimin qeyd dəftərinə, formativ jurnalında qeyd olunur. Formativ qiymətləndirmənin nəticəsi. Formativ qiymətləndirmə şagirdin inkişafını izləyən bir qiymətləndirmədir. Yəni, formativ qiymətləndirmə şagirdi olduğu yerdən olacağı yerə çatdıran qiymətləndirmə növüdür deyə bilərik. Belə müəllimlər 30 sualın izahına baxdıq sizlərlə. Ümid edirəm ki, faydalı oldu hər biriniz üçün. Bilənlər təkrarlamış oldu, bilməyənlər isə öyrənmiş oldu məlumatları.